Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abunə olub videonu beğenmeyi unutmayın. Qeyd etdiyimiz kimi, Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdirildiyi Azərbaycan Respublikasının ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri tərəfindən ölkəmizin hava məkanından istifadə etməklə uçuşlar yerinə yetirən yerli və xarici aviaşirkətlərin, sərnişin təyyarələrinin GPS-PEG navigasiya sistemlərinə qarşı radiomaniyalar tətbiq olunur. Bu, həmin hava məkanından istifadə edən təyyarələrin təhlükəsizliyinə təhdiddir. Maraqlıdır, Azərbaycan mövcud vəziyyət qarşısında hansı addım atmalıdır, bunun qarşısını necə almaq olar? Ermənilərin bu addımı atmaqda məqsədləri nədir? Mövzu ilə bağlı Global Info Aza bildirən hərbi ekspert Ədalət Verdiyev deyib ki, keçən ilin avqust ayında Rusiya sülh məramlıları tərəfindən Xocalı şəhərinin hava limanında radiolokasiya stansiyaları quraşdırarkən mən bu məsələyə aydınlıq gətirilməsini tələb etmiş, hətta bununla əlaqədar olaraq geniş bir məqalə paylaşmışdım. Sülh məramlı kontingentin bu fəaliyyətlərinə indiyə qədər hələ də aydınlıq gətirilməyib. Bu, birgə qərara ziddir. Məsələn, Azərbaycan üçün xüsusi əhəmiyyət kəsb edən Xocalı aeroportu ərazisində Rusiya sülh məramlılarının qanunsuz olaraq yerləşdirdiyi vasitələrdən biri Kastar-2E2 radiolokasiya stansiyasıdır. Rusiya istehsalı olan mobil radiolokasiya stansiyası desimetr diapazonunda və növbətçi rejimdə dairəvi görünüşü təmin edir. Kastar-2E2 aşağı hündürlüklü 3 koordinatlı radar stansiyası hava məkanını nəzarət etmək, hava obyektlərinin, təyyarələrin, helikopterlərin, qanadlı raketlərin və puaqların marşrut istiqamətlərini, uçuş məsafəsini, azimutunu və hündürlüyünü müəyyən etmək üçün nəzərdə tutulub. İstənilən halda Rus sülh məramlılarının müvəqqəti dislokasiya ərazilərində quraşdırılan silahlar təyinatından asılı olmayaraq Azərbaycana qarşı yönəlib. Biz bunu bugün bir daha görürük.